dəfədir ki, belə bir qonağım olacaq və bu sahədə ilk dəfədir ki, danışmış olacağıq. Kəllə qutusu sümükləri sürətlə böyüdüyü üçün, inkişaf etdiyi üçün 3 aydan sonra artıq uşağı yatış yönünü dəyişməklə hər hansı bir korreksiya əldə etmək mümkün olmayacaq. Hər hansı bir bədən üzvünü itirmiş bir insana onu əvəzləyəcək bir protez hazırlayırsınız. Ümumiyyətlə bir üzvünü itirmiş bir pasiyentə yenidən bir hərəkət azadlığını bəxş etmək və bu zaman onun yaşadığı hissləri sözlə ifadə etmək bir qədər çətindir. Bir çox mütəxəssislər, həkim mütəxəssislər korsetləri uyğun bilmirlər. Deyirlər ki, zaman itkisidir. Dəyəri misal üçün 10.000 manatdırsa, mən bu protezi əldə edə bilməyəcəmsə, onda protezə hazırlıq mərhələsinə niyə görə gedirəm? Çox maraqlı bir sualdır. Bu suala hazır deyildim. Salam, xoş gördük hər birinizi. Düz podkastı izləyirsiniz. Öncə mən təşəkkür etmək istəyirəm bizi izləyən yüz minlərlə insanlar, bizə komment yazan, fikir bildirən, direktdə yazan hər birinizə təşəkkür edirəm. Yaxşı ki varsınız. Bizim məqsədimiz əslində elə sizləri maarifləndirmək, sizlər üçün doğru yol göstərməkdir. Düşünürəm ki, buna nail oluruq. Bu gün də sizlər üçün çox maraqlı mövzudan danışacağıq və hər zaman olduğu kimi məqsədim odur ki, məni izləyən izləyicilərin daha az informasiyası olduğu sahələrə toxunum və sizləri elə maarifləndirim ki, basıb görsün, ehtiyacınız olarsa həmin yolda düzgün ünvanda olmuş olasınız. Bugün də çox fərqli bir mövzudan danışacağıq. Özüm üçün də maraqlıdır, çünki ilk dəfədir ki, belə bir qonağım olacaq və bu sahədə ilk dəfədir ki, danışmış olacağıq. Ortez Protez Mərkəzinin rəhbəri və bu sahədə 20 ildən çox təcrübəyə malik olan Anar Rüstəmov bizimlə birlikdədir və yəqin ki, bir çoxlarınız Ortez Protez Mərkəzi olaraq Medicomun adını eşitmisiniz. Çünki Azərbaycanda bu sahədə illərdir fəaliyyət göstərən, öz adını belə deyək, altından bir çizgi ilə möhkəmləndirilmiş bir mərkəzdir Medicom mərkəzi və buranın fəaliyyəti haqqında danışacağıq. Mənim diqqətimi çəkdi. Çünki səhifəni izlədiyim zaman və biraz da araşdırdığım zaman çox fərqli bir xidmətlərin olduğunu gördüm və düşündüm ki, bu barədə danışmalıyıq. Ona görə də elə Medicom mərkəzinin rəhbəri Anar bəyi dəvət elədim. Ona sualım olacaq. Düşünürəm ki, sona qədər izləsəniz bir çox məlumatlardan sizin də xəbəriniz olacaqdır. Xoş gəlmisiniz Anar bəy, xoş görürük sizi. Xoş gördük Namidə xanım. Öncəliklə dəvətiniz üçün təşəkkür edirəm. Eyni zamanda təqdimatınız üçün də təşəkkür edirəm. Həm öz adımdan, həm Medicom heyəti adından. Mən təşəkkür edirəm Anar bəy. Sizi burada görmək xoşdur. Çünki belə deyək, mən bilirəm ki, siz mütəmadi olaraq ölkə xaricində olursunuz. Digər ölkələrdə sizin şöbələriniz var. Orada da fəaliyyət göstərirsiniz. Ona görə də təkcə burada olmursunuz. Elə biz sizlə danışdıq. Dünən siz xaricdən gəldiniz. Bugün artıq buradasınız. Bəli. Çox sağ olun ki, vaxt ayırdınız, gəldiniz və bizim izləyicilərimizi deyək, maarifləndirəcəksiniz bu barədə. Əvvəl Anar bəy, nədən başlamaq istəyirəm? Mənim özüm üçün bu sahə yenidir. Deyirəm, mənim üçün biraz fərqlidir, spesifik sahədir və mən sizin səhifəni izlədiyim zaman çox toxunan məqamlar oldu mənə və sizin işin bir emotiv tərəfi də var. Təbii ki, funksionallığı öz yerində, bir də emotiv tərəfi də var. Amma ən başdan başlayacağam və mənə maraqlı gəlir ki, məsələn, mən sizi təqdim eləyəndə dedim ki, 20 ildən çox təcrübəyə malik mütəxəssis olaraq siz fəaliyyət göstərirsiniz. Evet. Və ortez protez sahəsində tibbi savad lazımdırmı və açıq deyəcəm. Məsəl üçün, ortez protez mütəxəssisi necə yetişir? Yəni, sizin tibb təhsiliniz varmı və siz necə mütəxəssis olaraq yetişmişsiniz? Çünki sabahsı gün insanlar övladını mı sizə gətirir və yaxud da özünü mü sizə etibar edirsə, bunun bir tibbi tərəfi mütləq olur. Və burada güvəndədirmi həmin insanlar? Təbii ki, tamamilə doğru buyurursunuz. Hər bir tibbi sahədə olduğu kimi ortez protez sahəsində də tibbi təhsil önəmlidir. Amma Azərbaycanda müvafiq sahədə təhsil olmadığı üçün mən də ortez protez sahəsi ilə bağlı təhsilimi qonşu ölkədə Türkiyədə almışam. Amma bundan öncə Azərbaycanda ilk təhsilim tibb universiteti olaraq 2003-cü ildə Vəli Tibb Universitetini bitirmişəm. Ortez protez təhsili mənim ikinci təhsilimdir. Yəni belə deyək də, siz özünüz tibb universiteti bitirmişsiniz. Bu yaxşı tərəfidir ki, sizin tibb təhsiliniz var. Çünki sizə müraciət edən insanların tibbi tərəfdən problemlərini daha yaxşı qəbul edə bilirsiniz və informativ olursunuz. Yəni sizin də dediyiniz kimi bir çox sahələrdə belə deyək ki, ola bilir ki, təhsil olmadığına görə, amma tibbi məlumatsızlıq da bəlkə də həmin ərsəyə gələn məhsulun çox da keyfiyyətli olmaması ilə nəticələnə bilər deyə bilərik. Yəni. Tamamilə haqlısınız. Ümumilikdə mənim ilk təhsilimin Azərbaycan Tibb Universitetinin olması, yəni tibbi təhsilinin olması ikinci təhsilimi aldığım zaman da ciddi mənə faydası oldu. Çünki ortez protez təhsili bir
nəticədə texniki bir təhsildir. Yəni ortez protez təhsilində bizim tibb universitetində aldığımız qədər dərin tibbi biliklər o qədər də verilmir. Mənim təbii ki, ilk öncə tibbi universitet təhsili almağımın ortez protez sahəsini mənimsəmə çox ciddi bir faydası oldu. Bu artıq sizin belə deyək, peşəkar mütəxəssis olmanızı dəstəkləyən bir vasitədir deyə bilərik, amildir deyə bilərik. Çox sağ olun. Anar bəy, indi mənə nə maraqlıdır? Misal üçün biraz açıq danışacağam sizinlə. Bazarı biraz bazar sözündən istifadə eləyəcəm. Mühiti əgər araşdırsaq bu gün, bazarda kifayət qədər ortez protez mərkəzləri var. Yəni sosial şəbəkəyə açıb baxanda, yəni bir çox şirkətlərin adları çıxır, fərqli-fərqli, təbii ki, fəaliyyətlər də fərqli ola bilər. Bu sahədə çox da məlumatlı deyiləm. Mənə maraqlı olan tərəfin nədir? Misal üçün, sizə gələn hər hansı bir vətəndaş, hər hansı bir pasiyent sizi hansı üstünlüyünə görə seçməli? Yəni o da ortez protez mərkəzidir, Medikom da ortez protez mərkəzidir və hər kəsin də gördüyü iş eynidir, protezlər hazırlanır deyək ki. Məsələn, sizi nəyə görə seçməlidir? Hansı üstünlüyünüzə görə, hansı fərqinizə görə seçməlidir və ümumiyyətlə bu gün Azərbaycanda bu sferada işləməyin nə kimi yüksək keyfiyyəti var, yəni əhəmiyyəti var? Öncəliklə onu qeyd edim ki, rəqabət olması çox normaldır və rəqabət inkişafa aparan bir istiqamətdir. Bizim bilirsiniz, yəni Medikom ortez protez mərkəzi Azərbaycanda özəl sektorda ilk fəaliyyətə başlayan bir mərkəzdir. Bizim fərqimiz sadəcə bu bazarda ilk olmaqla kifayətlənmir. Mən daha çox fərqimizi davamlı olaraq texnoloji yenilikləri bu sahəyə gətirmək, ondan başqa müalicənin gedişatında bizə məxsus olan bir yanaşmamızın olmasıdır ki, bu nəticə yönümlü bir yanaşmadır. Yəni biz sadəcə hər hansısa bir ortez protez tibbi bir xidməti satmırıq. Bizim məqsədimiz tam müsbət nəticəni əldə edənə qədər davamlı olaraq pasientlərlə birlikdə, pasientlərlə, tibb mütəxəssisləri, həkimlərlə birlikdə bir araya gələrək pasient üçün ümumi müsbət nəticəni əldə etmək üçün bərabər çalışmaqdır. Bizi əsas fərqləndirən düşündürən xüsusiyyət də budur. Yəni biz baxmayaraq ki, bugün bazarda çalışan az öncə qeyd etdiyiniz əksər şirkətlər bizim yetirmələrimizdir. Biz fərqli olaraq bunu özəlliklə qeyd eləmək istəyərdim. Bugün Azərbaycanda ortez protez sahəsində bilinən hər hansı bir məhsul, hər hansı bir ortez, istər bu şenoskoliyoz karseti olsun, istər serebral iflici uşaqların müalicəsində tətbiq olunan dafolar olsun, istər uşaqlarda baş deformasiyalarında tətbiq olunan ortopedik dəbilqələr. Ümumiyyətlə, bugün ortez protez sahəsində bugünkü gün bazara, tibbi cəmiyyətə məlum olan bütün ortezlər biraz ola bilsin təvəzzökarlıqdan uzaq kimi səslənəcək. Amma bunların hamısını Azərbaycana sırf Medikom ortez protez mərkəzi gedib xaricdə öyrənərək bu yenilikləri Azərbaycana gətirib. Təbii ki, bu da ölkəmizdə bir çox xəstəliklərin müalicəsində öz ciddi bir fərqini yaratmışdır. Amma buna baxmayaraq, yenə də Medicomun ki, o fərqini soruşdunuz, yenə də o yeniliklər sırf ancaq Medicom tərəfindən gətirilir. Yenə də biz gedirik, xarici bazarlara öyrənirik, yenilikləri tətbiq edirik. Ən son yeniliyimiz Azərbaycanda ilk dəfə 3D ortez protez laboratoriyasını açmışıq yeni ünvanımızda. Bu ola bilsin sadəcə belə səslənə bilər 3D ortez protez laboratoriyası, amma bunun pasientlərin müalicəsində əhəmiyyəti nədir? Əhəmiyyəti çox ciddidir. Birincisi, müalicənin effektivliyində bu ciddi bir dəqiqlik deməkdir. Çünki biri var ki, bugünə qədər biz bütün ölçüləri əl ilə, gipsləmə üsulu ilə alırıq. Hazırlanması da yenə də insan əl əməyi nəticəsilə hazırlanır. Burada təbii ki, mən insan əl əməyi nəticəsini effektiv deyil demək istəmirəm. Sadəcə bugünkü gündə proqram təminatı tətbiq olunduğu üçün bu effektivlik artıq xəta, belə deyək, ortez və protezin hazırlanması artıq sıfır xəta ilə baş verir. Yəni, insan əl əməyində istər-istəməz insandır, misal üçün, həmin ortezi hazırlayır, getdi bir xəstəyə baxdı, gəldi. Hər hansı bir uyğunsuzluq ola bilərdi, yəni. Yəni, bugünkü gündə 3D texnologiyanın tətbiqi, yəni çox inanılmaz müsbət nəticələr verir. Yəni, bu, mən misal üçün, son 1-2 ildir ki, biz bu tətbiq edirik. Və nəticəsi də bizi ciddi bir şəkildə motive eləyir. Yəni, baxırıq ki, biz bu ortezi, biz bu karseti öncə də hazırlayırdıq. Misal üçün, fərz edək, indi belə müqayisə eləmək o qədər doğru olmaz. Deyək ki, 35 dərəcəsi olan bir skolyozu dərəcəsini bir 25 dərəcəyə qədər
azalda bilmişik. Aha. Amma bu gün 3D korsetlərin tətbiq olunması ilə biz bu nəticənin daha müsbət olduğunu görürük. İstehsal müddəti daha azalmış olur. Pasient məmnuniyyəti daha artmış olur. Daha az müddətdə daha yaxşı nəticə deyil, daha dəqiq, daha keyfiyyətli və daha yaxşı. Həm belə deyək, vaxt itkisi olmur, həm siz dediyiniz kimi də ölçülərdə problem yaranmır ki, bunu təkrar qaytar, bu dəfə uyğunsuzluq olmadı kimi hallarla artıq rastlaşmamış olursunuz. Yəni çox əla, çox gözəl. Mən sizin özünüzlə də danışanda dedim ki, mənə maraqlı gələn bir şey var idi ki, mən bir çox ortez protez mərkəzlərini araşdırdım, baxdım, səhifələrinə girdim. Çünki bu sahə mənə artıq indi maraqlı gəlirdi. Və mən yenə də qayıtdım Medikomun üzərində dayandım. Hətta mən sizin özünüzə də o sual verdim ki, mənə maraqlıdır ki, mən niyə Medikomun üzərində dayandım da? Demək ki, bir səbəb vardı. Demək ki, səbəb ilk dəfə Azərbaycanda bir ortez protez mərkəzinin olmasıdır, keyfiyyətdir, bir də ki, peşəkarlıq təbii ki var. Sizin özünüzün tibb təhsilinizin olması mənim üçün çox vacib amildir. Çünki mən hər zaman gələn qonaqlarımın izləyicilərimə tanıdıram. Yəni misal üçün belə deyim, Anar bəyin əgər tibb təhsili olmasaydı mənim dilim biraz gödək olardı. Amma mən sizi təqdim edəndə rahatlıqla təqdim edirəm ki, baxın, yəni mənim qonağım sabah siz müraciət eləsəniz, tibb təhsili olduğuna görə güvənlə müraciət edəcəyiniz bir şey. Burada mənim də üzüm ağ olur da. Yəni izləyici də məndən sabah narazı qalmayacaq ki, Navidə xanım bizə kimi təqdim elədi deyə. Üzünüz həmişə ağ olsun. Amin, amin. Çox biz sağ olun. Biz edə bildiksə nə xoş bizə. Anar bəy, və mənə sizin biraz işinizin emotiv tərəfi çoxdur. Mən dünən sizin səhifənizi təkrar incələdim, təkrar işlərinizə baxdım. Bilmirəm, mənə çox toxundu niyəsə. Çünki bəzi insanlara qol hazırladığınızı gördüm. Bəzi insanlara amputasiya olunmuş qoldur. Təbii ki, ora protez qol hazırlayırsınız. Amputasiya olunmuş əldə protez əl hazırlayırsınız. Hətta barmaqlar var idi orada gördüm. İnsanlar bundan istifadə edirlər. Məsələn, ayağı dibdən amputasiya olunmuş insanlar var idi. Onlara çox belə deyək, peşəkar bir protez, funksional bir protez hazırlamışdınız. Bunları gördüm. Yəni, hər hansı bir üzvünü, deyək ki, hərəkət üzvünü olsun, bədən üzvünü itirmiş bir insana onu əvəzləyəcək bir protez hazırlayırsınız. Mənə görə bu işin emotiv tərəfi odur ki, insan onu itirdikdən sonra emosional olaraq çox dərin depressiya yaşaya bilər, həmin itkini bir başqa cür algılaya bilər, amma siz ona təkrar bir ümid verirsiniz. Və bax, bu hallar mənə çox maraqlıdır və ən çox diqqətimi çəkən nə oldu? Orada bir əl protezi gördüm, hətta əlin üzərində tüklər belə var idi. O qədər ki, yəni həqiqidən seçilməsin deyə də. Bu hadisələr sizə necə təsir edir? Mənə çox maraqlıdır. Gələn bir insan sonda bir üzülmüş kimi gəlir, amma siz ona bir ümid verirsiniz. Çox maraqlı bir sual verdiniz. Əslində ümumiyyətlə bir üzvünü itirmiş bir pasiyentə yenidən bir hərəkət azadlığını bəxş etmək və bu zaman onun yaşadığı hissləri sözlə ifadə etmək bir qədər çətindir. Yəni açığı o pasiyentlərə daha çox başdan biz emosional olaraq dəstək olmağa çalışırıq. Ki onlar təbii ki, üzvlərini itirdikdən sonra bir ruh düşkünlüyü yaşayırlar. Bizim burada başlıca ilk olaraq məqsədimiz o an protezlə bağlı deyil, yəni protez tətbiqinə başlamaq deyil. Onlara bir növ ürək-dirək vermək, yəni onlar ümidsizləşməsinlər, gələcək həyatlarında normal aktiv həyat tərzinə geri dönə bilərlər. Yəni daha çox bu yöndə onlarla çalışırıq. Hətta onlara amputasiya növünə görə və yaxud da yaşca uyğun olan bu zamana qədər olan təcrübələrimizdən müəyyən pasiyentlərin videolarını paylaşırıq ki, baxın, bu pasiyent də sizin kimi misal üçün dizdən yuxarı ayağını itirmişdi. Bugün görün nə qədər rahat hərəkət edir, addımlarını atır, avtomobili idarə edir, idmanla məşğul olur. Baxın, bunu bölüşdükdə biz artıq hardasa bir %50 o insanın emosiyalarının dəyişdiyini görürük. Artıq onda bir inam yaranmış olur ki, aha, demək mən də bu insan kimi eyni ilə ayağa qalxa bilərəm. Çünki insanlar, sahəmiz ümumiyyətlə spesifik olduğu üçün, yəni insanlarımız da o qədər məlumatlı olmadığı üçün, yəni bir ayağını və yaxud da əlini itirmiş bir insan elə başa düşür ki, mən artıq bundan sonra əvvəlki kimi aktiv ola bilməyəcəm. Hardasa bir, onun üçün belə deyək, yaşamın bir sonu kimi, artıq burada sərhədləndim, mən faydasızam, mən yararsızam kimi duyğular təbii ki, o insanlarda yaranır, amma siz o duyğuları sıfırlayırsınız, yəni.
Sıfırlayırıq. Az öncə qeyd elədiyim kimi, ilkin onun bir yarıya qədər sıfırlanmasını artıq müəyyən örnəkləri, nümunələri göstərməklə əldə edirik. Amma o az öncəki soruşdunuz ki, bu pasientlərlə çalışmaq sizə nə kimi bir hisslər bəxş eləyir? Yəni nə hisslər keçirirsiniz onlarda o emosiyaların dəyişikliyini görəndə? İlk maraqlı olan, ilk dəfə ki, artıq protez müvəqqəti biz onu belə deyək, yoxlama məqsədi ilə hazırladığımız protezlər olur. Onu ilk tətbiq eləyəndə ilk dəfə ki, pasient ayağa ki qalxır, baxın orada o bir həyəcanı görürsüz. Yəni ilk olaraq ayağa qalxmamış o həyəcanı görürsüz ki, yəni bacararamı? O eləmi? Bəli, bacararamı? Görəsən indi ayağa ilk dəfə qalxacam, addımımı ata biləcəm. Yəni istər-istəməz nə qədər də biz emosional anlamda çalışsaq da həmin pasientlərdə, istər-istəməz tam da o ana qədər bir inam olmur. O ki ayağa qalxıb ilk addımlarını ki atmağa başlayır. Baxın, yəni o sözlə necə ifadə edə bilərik ki, yəni o an ki o hərəkət ki sevincin ki yenidən yaşayır, o ilk olaraq o gözlərindəki işıqdan onu məsəl üçün biz görürük ki, nə qədər artıq bir sevincli bir emosiyalara keçmiş olurlar. Və təbii ki, bu mən deyərdim ki, bizim işimizdə biz orada bir texniki nəticəni görürük ki, çünki belə deyək, bir göz texniki olaraq dəyərləndirir, bir göz emosional olaraq dəyərləndirir. Biz orada görürük ki, protez doğru hazırlanıb, tənzimləmələri doğrudur, biomexanik cəhətdən. Amma digər tərəfdən bizi daha çox motivasiya edən, baxın o pasientdə o gördüyümüz sevinç hissidir. Anar bəy, bir də mənə orada maraqlı gələn hissələrdən birisi nə oldu? Bizim övladlarımız, bizim körpələrimiz belə deyək, həssas nöqtəmizdir. Və mən düşünürəm ki, bütün valideynlər özlərindən daha çox övladlarına belə deyək, həssas olurlar. Və mən sizin səhifənizdə izlədiyim zaman gördüyüm uşaqların başına keçirilən dəbilqələri idi. Hansı ki, uşaqların başında deformasiya olduğu zaman bu dəbilqələrdən istifadə olunur və mən ona açığı deyim ki, rast olmamışdım və sizin səhifənizdə mən onu gördüm. Ümumiyyətlə, bu nədir? Uşaqların həqiqətən, çünki mən özümdə, elə bax, verilişdən əvvəl də sizə dedim ki, əgər mən bir tibb verilişi aparıcısı olaraq hələ bu günə qədər belə bir dəbilqələrin olmasından məlumatsızamsa, görün bizim insanlarımız nə qədər bundan məlumatsızdır da. Məsələn, mənə maraqlıdır. Həmin o uşaqlar üçün, uşaqların başında olan deformasiyalarda istifadə olunan dəbilqələrə nə zaman göstəriş olur və siz onu necə hazırlayırsınız və bu tam effektivdirmi? Mənə həqiqi mənada bu lazımdır, maraqlıdır. Bəli. Ümumiyyətlə, uşaq baş deformasiyalarında ki, plagiocefaliya, brachiocefaliya kimi tanınan pozisional baş deformasiyalarında ortopedik dəbilqə Azərbaycanda ilk dəfə son 3 illikdə tətbiq olunur. O da bizim Medikom Ortez Protez Mərkəzi tərəfindən bir ilk olaraq Azərbaycanda tətbiq olunmağa başladı. Ortopedik dəbilqə tətbiqi deyərdim ki, bugünkü gün tətbiq etdiyimiz ortez qruplarına baxdıqda, bəli, yəni zamanında əgər tətbiq olunarsa və düzgün yanaşılarsa, çox da effektiv bir vasitədir. Burada valideynlərimiz bir şey anlamalıdırlar ki, pozisional baş deformasiyası, əgər bunu müşahidə edib görürlərsə ki, bunu görməmək mümkün deyil ki, uşağın başında bir asimetrik görüntü görürlər, əgər üst tərəfdən baxanda və yaxud da yan tərəfdən baxanda, arxasında ənsə tərəfində bir yastılıq kimi müşahidə edirlər. Yəni, bunu gördükləri zaman bilməlidirlər ki, ən uğurlu, yəni bunun korreksiya müddəti 12 yaşa qədərdir. Daha doğrusu, üzr istəyirəm, 12 ayına qədərdir. Daha effektiv, yəni effekt əldə edə biləcəkləri period 3-6 ay arasıdır. Yəni, nə qədər erkən baş deformasiyasının ortopedik dəbilqə ilə korreksiyasına başlasalar, o qədər daha qısa müddətdə və daha müsbət bir effekt əldə edə bilərlər, daha doğrusu. Anar bəy, sözünüzü kəsmək kimi olmasın, mənə bir tərəfi də maraqlıdır. Məsələn, indi normalda öz çevrəmizdən görürük də, məsələn, uşaq dünyaya gəlir, başında hər hansı bir deformasiya var. Evdəki insanlar deyirlər ki, onsuz da bizdə də olub da. Məsələn, yastığın bu tərəfinə qoy, başı bu tərəfi düzələcəkdir. Mütəmadi bir tərəfi üstündə yatmasın, o deformasiya yaranmayacaqdır. Həm də ki, biz mentallığımıza uyğun olaraq demişik ki, tutaq ki, nəsildə filan kəsdə də var idi, sonradan düzəldi, nə olacaq ki? Hələ də bu yanaşma varmı və öhdəsindən necə gəlirsiniz? Doğru qeyd etdiniz, yeni bir mövzudur və bu sahədə ciddi maariflənmə işləri getməlidir ki, biz özümüz
Medikum Ortez Protez Mərkəzi olaraq müxtəlif konfranslarda bunu həkimlərimizlə paylaşırıq. Sosial media vasitəsilə valideynlərlə paylaşmağa çalışırıq və qeyd etdiyiniz təəssüf ki, hal var. Yəni bir çox gənc nəsil deməzdim, biraz daha çox yaşlı nəsil, yəni təsir eləmiş olur ki, misal üçün bu uşağın atasının da başı əyri idi, mən sadə loru dildə deyəcəm. Bu uşağın da başı əyri olsa nə olacaq ki? Yəni yanaşma qalır. Burada müəyyən anlamda nənələr, babalar, qaynanalar, qaynataların da bir müdaxiləsi olur da. Da, keçmiş, yəni məndən keçmiş nəsil inciməsin. Yəni burada, yəni məlumat onsuz da Azərbaycan üçün yenidir və olmayan bir vasitənin bu gün olması ilə bağlı təbii ki, bir çoxları məlumatlı deyil. Və burada bilməli olduqları odur ki, uşağın başının, daha doğrusu yatış pozisiyasının dəyişməsi, yəni bir tərəfdə yatması, sonra digər tərəfə çevrilməsi, buna repozisyon terapiya deyilir. Yəni baş deformasiyalarında bu effektiv ola bilər 3 aya qədər. 3 aydan sonra artıq biz bilməlidirlər ki, kəllə qutusu sümükləri sürətlə böyüdüyü üçün, inkişaf etdiyi üçün 3 aydan sonra artıq yəni uşağı yatış yönünü dəyişməklə hər hansı bir korreksiya əldə etmək mümkün olmayacaq. Və burada artıq ortopedik dəbilqənin tətbiqi mütləqdir. Ortopedik dəbilqə az öncə qeyd etdiyim kimi, yəni erkən aylarda tətbiq olunduqda çox da qısa bir müddətdə müsbət bir effekt verir. Uşağın başı normal bir anatomik şəkli alır və artıq ortopedik dəbilqə istifadəsi də burada yəni ləğv olunur. Sadəcə ciddiyyətini valideynlərimiz başa düşməlidir ki, yəni ortopedik dəbilqə ilə başın normal anatomik quruluşa gəlməsi sadəcə bir kosmetik görüntünün düzəlməsi deyil. Yəni bu əgər baş deformasiyaları korreksiya olunmazsa, müəyyən bir fəsadları da təbii ki ola bilər. Bununla bağlı son 10 illikdə müəyyən klinik araşdırmalar da aparılıb və müəyyən olunub ki, müəyyən uşaqlarda sonrakı inkişaf dövrlərində nitq pozğunluğu, eşitmə pozğunluğu, görmə qabiliyyətinin zəif olması ki, bu baş deformasiyası ilə bağlı ola bilir. Və onu bu baxımdan, yəni zamanında müdaxilə olunub, bəli, zamanında ortopedik dəbilqə tətbiqi təbii ki, bu halların aradan qalmasında çox da effektiv olur. Məsələn, hansı tərəfi yaxşıdır? Mən düşünürəm ki, hər zaman dediyim bir şey var. Əgər bir şeyin çarəsi yoxdursa, çarəsizliklə üz-üzəyiksə, bunu aradan qaldırmaq çətindirsə, mən insanları qınaya bilmərəm də, artıq olunacaq bir şey yoxdur. Amma indiki zamanda tibbdir, texnologiyadır, o qədər inkişaf eləyir ki, və bir çox şeylərin artıq həlli var. Yəni, bu yeni bir xidmət olsa da, yeni bir, belə deyək də, metod olsa belə, əgər bizə sağlam nəsil lazımdır da, sağlam uşaqlar lazımdır. Əgər bu effektivdirsə, bundan faydalanın da. Bunu əgər hər hansı bir özəl mərkəz gətiribsə belə, demək ki, bu effektiv bir şeydir də. Yox, deyək ki, siz dediyiniz kimi də, məsələn, bu uşağın atasının baş əyri olub, buna olsa nə olacaq? Yanaşması artıq aradan qaldırılarsa, uşağın da sağlamlığı üçün siz dediyiniz kimi effektiv olar deyə düşünürəm. Uşaqlardan söhbət düşmüşkən, Anar bəy, bir də görürük ki, uşaqlar bəzən barmaqlarının ucunda gəzirlər. Bəzən olur ki, dizdən sıxlaşmış olur, bəzi nahiyələr sıxlaşmış olur, ayaq deformasiyaları olur. Bu hallarda da valideynlər sizə müraciət etməlidirlər. Əgər müraciət etməzlərsə, bu halları yaşayan uşaqların sağlamlıqlarında gələcəkdə hansı problemlər ola bilər? İlk öncə onu qeyd edim ki, yəni bu kimi hallarda qeyd elədiyiniz mövzu uşaq ayaq deformasiyaları ilə bağlıdır. Ümumiyyətlə, hər hansı bir deformativ hallarda valideynlərimiz bilməlidir ki, ilk müraciət etdikləri mütəxəssis uşaq ortopedi olmalıdır. Yəni, bizə deyil, ilk öncə uşaq ortopedinə müraciət etməlidirlər. Əgər uşaq ortopedi hər hansı bir ortopedik vasitə, ortez təyin edərsə, o zaman bəli, doğru ortez seçimi üçün bizə müraciət edə bilərlər. Amma ümumilikdə, bu bir qədər daha çox həkimlərə aid olan mövzudur. Amma ümumilikdə əgər şərh eləmiş olsam, onu qeyd etməliyəm ki, yəni bir çox valideynlərdə biz hansı səhvləri görürük? Yəni, uşaq 1 yaşına gəlib çatıb, başlayır ilk addımlarını atmağa və valideyn görür ki, uşaq barmaq ucunda gəzir, az öncə qeyd etdiyiniz hallar. Və yaxud da dizlərində X-vari bir diz izləyir, biz buna genovalgum deyirik, genovarus var, yəni ovari dizləri müşahidə edirlər. Və s. və ilə-axirə, yəni normadan kənara çıxmalar görürlər. O dəqiqə valideyn təşvişə düşür, yəni bunun bir müalicəsi ilə başlayır axtarışa çıxmağa. Təbii ki, doğrudur, yəni bir ortopedə işinin mütəxəssisi olan
bir də pasientə doğru dürüst yanaşan bir həkimə müraciət etdikdə, təbii ki, həkim bildirir ki, bu mərhələdə heç bir, yəni müalicə ehtiyac yoxdur. Çünki valideynlərimiz bilməlidir ki, uşaq yeni addımlarını atır, normaldır, bu normal fizioloji bir hal sayılır, patoloji bir hal deyil. Elə o uşağın əzələ bax sistemi öyrəşməyib, onun dayaq hərəkət sistemi yükünü qəbul etməyə və zamanla uşaq inkişaf mərhələsini tamamladıqca onlarda normaya düşəcək. Vaxtaşırı ildə bir dəfə təbii ki, bir uşaq ortopedi müayinəsi keçməyində faydası vardır təbii ki. Aydındır. Və Anar bəy, bir də ki, məndə həmişə digər verilişlərdə fizioterapevtlər qonağım olur. Biz təbii ki, fizioterapevtlərlə ən çox skalyozdan falan danışırıq. Mən bütün həkimlərə təbii ki, hörmətim var. Heç birisini burada belə deyək də, onları müqayisə etmək və ya da yalanlamaq fikrim yoxdur. Sadəcə olaraq bəzən biz şahidi oluruq ki, skalyoz zamanı istifadə olunan korsetlər. Biz bilirik ki, korsetlərdən istifadə olunur və mənim də çevrəmdə, ətrafımda olur ki, xanımlar, bəylər ki, skalyozda müəyyən dərəcələrdə istifadə eləyiblər korsetlərdən. Amma bir çox mütəxəssislər, həkim mütəxəssislər korsetləri uyğun bilmirlər. Deyirlər ki, yəni boş bir şeydir də, zaman itkisidir, bəlkə də daha da irəlilədəcək. Bu kimi fikirlər olur, yəni. Bu məqamda siz həmin ixtisas həkimlərindən belə deyək, fikir ayrılığı yaşayırsınızmı və əslində düz olan nədir? Bunu sizdən eşitmək istəyərdim. Mən deməzdim ki, həkimlərimiz yəni korset təyinatını doğru bilmirlər. Ola bilsin ki, o sizin qarşılaşdığınız fikir nə ilə bağlı ola bilər? Məsəl üçün, bir çox valideynlərimiz, pasientlərimiz skalyozda bu parçadan hazırlanan korsetləri istifadə edirlər ki, bu skalyoz vaxtı təyin oluna biləcək bir korset deyil, yəni heç bir effektivliyi ola biləcək bir korset deyil. Bu korsetin skalyoz zamanı, o trikotaj məhsulundan hazırlanmış korsetlərin skalyoz zamanı istifadəsinə təbii ki, qarşı çıxa bilərlər. Olur, biz də yəni artıq 21-ci ilimizə keçirkən bu illər ərzində olub ki, müəyyən həkimlərimiz korset istifadəsini ümumiyyətlə uyğun görməyiblər. Bu daha çox belə də keçmişdən gələn bir təcrübə ilə bağlıdır. Çünki əvvəllər skalyozun korreksiyasında Boston skalyoz korseti dediyimiz korset hazırlanır. Bu statik bir korsetdir. Amma bugünkü gün deyil. Artıq 2016-cı ildən etibarən Medicom tərəfindən tətbiq olunmağa başlanan ilk şenoskaliyoz korseti dinamik korreksiya edici korset olduğu üçün şenoskaliyoz korsetin istifadəsi zamanı əzələlər atrofiya uğramır. Tam tərsinə, yəni əzələlər daim hərəkətdə qalır, nəfəs alma, vermə hərəkətləri köməyi ilə. Burada baskı və genişlənmə zonası olduğu üçün şenoskaliyoz korsetini bir növ korset içində pasient bir növ müalicə bədən tərbiyəsi hərəkətləri etmiş olur nəfəs alma üsulu ilə. Və bunu bilən həkim mütəxəssislərimiz təbii ki, çoxdur və onların bir çoxu da korset təyinatı verirlər, yəni qarşı çıxmırlar. Yəni artıq deyək ki, qəbul olunur ki, bu faydalıdır, effektivdir, hətta məsləhətdə görürlər həkimlərimiz. Bəli, yenə də görməyən həkim mütəxəssislərimiz olur, amma hər həkimin öz yanaşması var ki, bu da normaldır yəni. Neçə dərəcəyə qədər korset istifadəsi effektivdir? Ümumilikdə skalyoz üçün nəzərdə tutulmuş şenoskaliyoz korsetləri 20-40 dərəcə arası skalyozlarda və böyümə fazası biz Risser üsulu ilə testi ilə ölçürük. 4-ü tamamlanmamış. Yəni yaş olaraq desək 15-16 yaşı tamamlanmamış pasientlərdə istifadəsi daha effektiv olur. Anar bəy, bir də verilişin əvvəlində mən toxunmuşdum bu məqama, protezlər var idi. Hansı ki, mən ən çox diqqətimi çəkən tərəf də elə o olmuşdu. Mənə ilk əvvəl o maraqlıdır ki, misal üçün hər hansı bir üzvü amputasiya olan insan ilk növbədə nəyi bilməlidir və sonra sizə bir qiymətlə bağlı sualım olacaq. Ümumiyyətlə çox maraqlı bir mövzuya toxundunuz. Amputasiyadan sonra bir pasient nələri bilməlidir? Mütləq şəkildə pasientlərimiz bilməlidir ki, amputasiyadan sonra, yəni protez tətbiqindən öncə bir protezə hazırlıq proseduru var. Ki, əgər bu prosedurları pasient əməl etməsə, sonraki həyatında aktiv bir şəkildə protez istifadə edə bilməyəcək və yaxud da heç istifadə edə bilməyəcək. Bu deməkdir ki, yəni ömürlük əl arabasına məhkum qalacaq. Burada ilk növbədə güdüyün protezə hazırlanmasıdır.
Yəni güdün müəyyən bir perioddan sonra, yəni yara tam sağaldıqdan, tikişlər bağlandıqdan sonra güdün protezə hazır bir forma alması üçün və oradakı ödəmin şişkinliyinin götürülməsi üçün xüsusi bir bandajlama tətbiq olunur protez mütəxəssis tərəfindən. Ondan başqa mütləq şəkildə idman hərəkətləri etməlidir ki, bu da yəni protez mütəxəssisinin deyil, daha çox reabilitoloqun nəzarəti altında olmalıdır ki, güdük əzələləri atrofiyaya uğramasın. Yəni, güdük əzələlərin gücləndirilməsinə yönəlmiş bir xüsusi idman hərəkətləri etməlidir. Çünki onsuz da amputasiyadan sonra güdük əzələlərində bir boşluq olur. Yəni mən sadə dildə izah etməyə çalışıram ki, izləyicilərimiz də tam anlasınlar. Və bu periodu bir çox pasientlərimiz bu perioddan yan keçirlər. Nə üçün? Çünki amputasiya olunur. Amputasiyadan sonra pasient təbii ki, bir psixoloji olaraq da özünə gəlməlidir və bir müddət sonra protez axtarışına çıxdıqları zaman nə baş verir? Biz də müəyyən bir bu yöndə onlara dəstək olmağa çalışırıq. Ödənişsiz aksiya elan edirik ki, müayinə ödənişsizdir, gəlin, bütün güdük bandajlanması da ödənişsiz şəkildə mərkəzimiz tərəfindən göstərilir. Həmin o idman hərəkətlərin verilməsi, hər ay onların ödənişsiz olaraq kontrol olunması, bunlar yəni protez hazırlanana qədərdir. Və hətta protez əldə etməyə də bilərlər bizdən. Sadəcə nəzarətimizdə saxlayaq deyə və onları düzgün yönləndirək deyə ödənişsiz bu şəkildə bir aksiya elan edirik və bu davamlı olaraq da, yəni hər hansı bir müddətlə məhdudlaşan bir aksiya deyil. Yəni mütəmadi olaraq bu aksiya sizdə aktualdır. Mütəmadi olaraq, yəni amputasiya keçirmiş hər hansı bir pasient bizə müraciət edə bilər ödənişsiz əsasla ki, onların amputasiyadan sonraki həyatlarında yanlarında ola bilək, onları doğru yönləndirək. Çünki əksər halda biz nə görürük? Onlar amputasiyadan sonra olur ki, 1 il, 2 il keçib gəlib bizə müraciət edir. Baxırıq ki, güdük əzələsi atrofiyaya uğrayıb. Oynaqda ciddi bir kontraktura var. Kontraktura nədir, onu çox qısa izah edeyim. Protez olmadığı üçün davamlı olaraq pasient ya yataq, ya uzanıq oturaq vəziyyətdə qalıb və oynaq müəyyən bir bucaq altında artıq belə deyək, hərəkəti məhdudlaşıb. Yəni artıq həmin oynaq lazım açıla biləcəyi qədər açılmır. Belə olduğu halda biz baxırıq, misal üçün gənc adamdır. Yəni vaxtında müraciət etsəydi və bütün bu lazım olan prosedurlardan keçsəydi ki, onlar da hansı ki mərkəzimizdə ödənişsizdir, keçsəydi bu gün normal da protezindən istifadə edib yararlana bilərdi. Amma gəlin ki, gecikmiş müraciətlərimiz çox təəssüf çoxdur. Biz bunu paylaşırıq, yəni həkimlərlə də paylaşırıq, daha sonra sosial media vasitəsilə də paylaşırıq, amma yenə də gecikmiş müraciətlər təəssüf ki, çoxdur. Əslində belə deyək də, şərait yaradırsınız ki, insanlar əgər düşünərsə ki, bu müayinələr, bu siz saydıqlarınız ödənişlidir, mənim ona maddiyyatım yetməz, ona görə onların sağlamlıqları bir problem altına alınmasın deyə siz şərait yaradırsınız ki, vaxtında gəlin, ödənişliyə ehtiyac deyil, yetər ki, sağlamlığınızı belə deyək, qoruyub saxlayın ki, daha da sağlamlığınızı daha da dərin problemlərlə rastlaşmış olmayasınız deyə. Nə gözəl iş görürsünüz, Allah köməyiniz olsun. Çox sağ olun. Anar bəy, bir də mənə nə maraqlıdır? Məsələn, indi bu qiymət məsələsinə açıq danışmaq istəyirəm. Çox önəmli bir məsələ. Məncə də önəmlidir. Çünki maddiyyat tələb eləyir. Təbii ki, amputasiya üzvü amputasiya olunmuş bir insan, biraz bunun psixoloji vəziyyəti, bir də üstünə gəlirsə ki, bunun maddi vəziyyəti. Yəni ümumilikdə protezlər çoxmu bahalıdır? Yəni insanlar bunu bahalı bilirlər. Mən belə başa düşürəm. Həqiqətənmi belədir, yoxsa doğru bildiyimiz yanlışdırmı? Və bir də sualımın ikinci tərəfi və əgər sizə bir pasiyent gəlir, düşünək ki, amputasiya olunubdur, bir üzvünü itirmiş insandır, protez lazımdır, amma maddiyyatı buna imkan vermir. Bəli, yəni çox tez-tez rastlaşdığımız, bizi də digər tərəfdən bir üzən bir haldır. Çünki baxırıq ki, bəli, insanın çox ciddi bir istəyi var, ayağa qalxıb hərəkət eləmək istəyir, o da digərləri kimi. Amma protezin qiymətini bildiririk və bu halda ondakı o gördüyümüz kədər təbii ki, heç də görmək istəmədiyimiz bir mənzərədir. Bəli, görmək istəmədiyimiz bir mənzərədir. Çünki məncə insan üçün ən çətin keçirdiyi duyğulardan biri də özünü kömək edə bilməyəcək, yəni köməksiz görməsidir. Və o an biz də təbii ki, baxırıq ki, bir çarəsizlik var ya, olur indi bunu deməyən biraz ola bilsin o qədər doğru sayılmaz. Yəni
bəzi hallarda imkanımız çatdığı hallarda özümüz də köməklik göstəririk. Ələxüsus uşaq, yəni pasiyentlərə, az yaşlılarımıza. Amma hər zaman da bizim də buna gücümüz çatmır da təbii ki. Qiymət bəli çox önəmli bir mövzudur və az öncə qeyd elədiyim ki, bir çox pasiyentlər amputasiyadan sonra hətta ödənişsiz müayinəyə belə zamanında müraciət etmirlər. Buna təsir edən amil də qiymətdir və düşünürlər ki, okey, əgər bunun dəyəri misal üçün 10.000 manatdırsa, mən bu protezi əldə edə bilməyəcəmsə, onda protezə hazırlıq mərhələsinə niyə görə gedirəm? Amma baxın, qeyd edim ki, yenə də gəlməlidirlər. Çünki bugün o imkan yoxdur. Bəlkə bir il sonra olacaq. Amma o bir ilə qədər həmin o ətraf elə bir vəziyyətdə olacaq ki, yəni artıq protezə yararsız olacaq. Bu səbəbdən biz ödənişsiz etmişik. Yəni heç olmasa o periodda gəlsinlər. İstəyir 10 dəfə gəlsin, istəyir hər ay gəlsin, biz nəzarət edək ki, güdük sağlam bir vəziyyətdə qalsın. O ki, qaldı qiymət, protez qiyməti, bəli, protez ucuz bir vasitə deyil. Çünki bir insanı yenidən hərəkət azadlığını verən bir vasitədir və təbii ki, çox təəssüf ki, biz bunu qiymətə o qədər də çox təsir edə bilmirik. Çünki biz də nəticədə bu protezin əsas hissələrini xarici istehsalçılardan alırıq və bu istehsalçılar da Almaniya, İngiltərə, yəni belə dünyada protez istehsalçılarının liderləridir ki, biz onların məhsullarını, protezlərini istifadə edirik və onların da bəlli bir qiymətləri var. Biz o qiymətə çox təsir edə bilmirik. Amma ən azından biz medikum olaraq misal üçün, o protezi bizim pasiyent əgər o keyfiyyətdə, o funksionallıqda protezi hər hansısa bir qonşu, hətta ekonomik cəhətdən bizə yaxın olan bilən ölkədən belə, misal üçün 15.000 manat alacaqsa, biz onu yenə də bacardığımız qədər çalışıb münasib etmişik. Yəni bir 20-30% daha az qiymətləri tərtib eləmişik ki, yenə də insanlar üçün xidmət əlçatan olsun. Amma nə dərəcədə əlçatan olur, o qədər də deyil. Bildiyiniz kimi biz Azərbaycan hüdudlarında da fəaliyyət göstəririk. Qazaxıstanda, Özbəkistanda, Türkiyədə də şöbə, bir də Almaniyada Köln şəhərində də şöbəmiz var. Bir çox ölkələrdə təbii ki, bu həssas qrup olduğu üçün, yəni sosial bir qrup olduğu üçün protezə ehtiyac olan pasiyentlərin dövlət tərəfindən müəyyən qədər təminatı var. Azərbaycanda da təbii ki, müəyyən qədər var, amma burada daha çox funksional protezlər, yəni qiymət baxımından nəzərdə tutulmuyor. Təbii ki, yaxşı olar ki, bu qiymət siyasətinə yenidən bir baxış keçirilə. Mən demirəm çox bahalı funksional protezlər. Heç olmasa orta segmentdə olan protezlərlə də əhalimiz təmin oluna bilsə, təbii ki, yaxşı olar. Yəni bu baxımdan da bir dövlət dəstəyi olsa insanlara təbii ki, faydalı olar. Bəli. İnşallah ümid edirik, çünki artıq sözün həqiqi mənasında bizdə düşünürəm ki, səhiyyə sferasında son illərdir ki, kifayət qədər irəliləyiş var. İcbari tibbi sığortanın tətbiqi ilə bağlı olaraq, dövlət proqramlarından bağlı olaraq ümid edirəm ki, bu da bir diqqətə götürüləcək və nəzarətə götürüləcək bir məqamdır. İnşallah ki, sizin də səsiniz buradan aidiyyatı yerlərə çatar deyə bilərik. Çox böyük ümid edirik. Ümid edirik. Anar bəy, sizə bir sualım da olacaqdı. Elə ölkəmizdən söhbət düşmüşkən, bəs sırf ortez protez sahəsinin, məsələn, Azərbaycanda inkişafını necə görürsünüz? İndən sonra nələr olsa daha yaxşı olar? Bugünə görə əgər qeyd etsək, baxmayaraq ki, Azərbaycanda ortez protez sahəsi, yəni digər ölkələrə nisbətən istər-istəməz bir gənc sahə sayılır. Yəni tam da gənc deyə bilmirik, artıq 20-ci ildə qədəm qoyub. Amma buna baxmayaraq kifayət qədər Azərbaycanda ortez protez sahəsi inkişaf edibdir deyə bilərəm. Çünki bugün əgər inkişaf etmiş Avropa ölkələrində, istər Amerikada, başqa ölkələrdə tətbiq olunan texnologiyalar demək olar ki, Azərbaycanda da Medikum Ortez Protez Mərkəzi tərəfindən tətbiq olunur. Daha üst səviyyəyə necə gətirə bilər? Bu yöndə də biz bugün medikum olaraq çalışırıq. Məsəl üçün biz əgər son 2-3 illikdə 3D texnologiyanı tətbiq ediriksə, bugün düşünürük ki, istehsalata süni zəkanla tətbiq edək. Və artıq bunu skalyoz korsetlərinin hazırlanmasında etmişik. Yəni, inanılmaz müsbət nəticələr verir. Burada başlıca hədəfimiz skalyozda korsetin korreksiya özəlliklərini daha da dəqiqləşdirməkdir, əyrilik bucaqlarına görə.
və daha bir də skalyozda tək yana doğru əyrilmə deyil, eyni dərəcə rotasiya da müşahidə olunur. Bu rotasiyada süni zəkanın tətbiqi ilə hesablanmış korreksiyanı tətbiq etməklə nə əldə edə bilərik? Yəni bunların üzərində çalışırıq. Artıq 3 aydır ki, həmin korsetlərin tətbiqinə başlamışıq. Yəni o işdə belə bir deyim var edir ki, yəni nəticədən deyil, sadəcə prosesdən də zövq almaq. Yəni o prosesin verdiyi zövq və onun gətirib çıxartdığı müsbət nəticə, yəni mən düşünərdim ki, bu gün Azərbaycan üçün illərdir planladığımız və çatmaq istədiyimiz böyük hədəflərdən biridir. Nə gözəl. Bəs belə deyək, sırf Medikomun baxsaydınız bu qədər yeniliklər var, bu qədər belə deyək texnologiyaları yeniləşdirirsiniz, yeni xidmətlər gətirirsiniz. Hər nə belə deyək kənardan ölkəmizə gətirilməli olduğu nə yenilik varsa, bunu gətirirsiniz və bizim vətəndaşımıza bunu belə deyək xidmət olaraq təqdim edirsiniz. Və ümumilikdə götürsək, Medikom üçün növbəti böyük hədəf nə ola bilər? Növbəti böyük hədəf artıq açığı var elə bir planımız, planlamışıq, amma bu uzun perspektivli bir planımızdır. Adətən deyirlər ki, bir iş adamı planı öncədən bölüşməz, amma mən bu mövzuda tam səmimiyəm. Yəni siz bizlə bölüşün, heç kim bilməyəcək bunu. Bəli, heç kim. Heç kimin xəbəri olmayacaq. Mən deyim, amma siz heç kimə deməyin. Biz istəyirik ki, ümumiyyətlə Azərbaycanda, yəni protezə, özəlliklə bu protezlə bağlıdır. Protezə ehtiyacı olan insanlar üçün protezi daha əlçatan edək. Misal üçün örnək verim, biz bugün yuxarı ətrafını itirmiş deyək ki, bir pasient bionik əl protezinə təmin olunmalıdır və bionik əl protezlərinin qiyməti ortalama hardasa 50-60 min manat civarındadır. Vay, az məbləğ deyil. Bəli, az məbləğ deyil və bunun nə qədər yəni ehtiyacı olan əhalimiz əldə edə bilər, o da böyük bir sual altındadır. Və bu qiymətin bu qədər baha olmasına təsir edən başlıca amillərdən də biri bizim xarici bazardan asılı olmağımızdır. Yəni biz bu məhsulu hər hansısa bir istehsalçıdan ixal edirik və təbii ki, onun maliyyət dəyəri də çox yüksəkdir. Bəli. Onun maliyyət dəyəri, o maliyyət dəyərini biz onu ixal etdiyimiz zaman digər məsrəflər və s. bunlar hamısı onun bir dediyimiz o 50-60 min manat qiymətin formalaşmasına nəticədə səbəb olur. Bəli, həmin bionik protezi özümüz istehsal edirik. Amma yəni biznes nöqteyi nəzərdən əgər biz baxsaq, o qədər də verimli olmaya bilər. O qədər verimli sayılmır və biznes nöqteyi nəzərdən baxsaq heç uyğun da deyil. Çünki yəni biz nəticədə 10 milyonluq bir bazarda çalışırıq və o qədər də tək heç olmasın, yəni o qədər o protezə ehtiyacı olan əhalimiz də yoxdur ki, onun istehsalat məsrəflərini ödəsin. Amma biz burada içimizdə bir o moto, bir həvəs var da, yəni biz istəyirik bunu edək. Yəni maddi tərəfinə baxmırıq. Maddi tərəfini biz orada belə deyək, bir şirkət olaraq məmnunluğu hardan əldə etmiş olacağıq? Biz onu xarici bazara çıxardacağıq. Hə. Bugün misal üçün Rusiya bazarına, digər ölkələrə olsun, yəni Made in Azərbaycan, yəni Azərbaycan məhsulu olaraq bu da Azərbaycan üçün daha bir yenilik olsun. Bizim də növbəti bir hədəfimiz olsun. Uzun bir yoldur. Artıq ilk addımlarını atmağa başlamışıq. Müəyyən çalışmalar, bura həm IT mütəxəssisləri cəlb olunub, həm protez mühəndisləri cəlb olunub. İnşallah ümid edirəm ki, yaxın zamanda sağ olun, təşəkkür edirəm. Yolunuz açıq olsun, çünki çox önəmli bir məsələdir. Həqiqətən bir Azərbaycan məhsulunu xarici ölkəyə çıxarmaq, xaricdə də bir siz demişkən Made in Azərbaycan olaraq bir məhsulun olması həqiqətən bizim ölkəmiz üçün ancaq baş ucalıq ola bilər. Uğur olsun, yolunuz açıq olsun deyim bu məqamda da. Və sizə son sualım olacaq Anar bəy. İşdən danışdıq, başa düşdük. İşinizin aşiqisiniz, belə deyək, kollektiv olaraq öz işinizi sevən bir kollektiviniz var. Bu hər məqamda Medikomun istər sosial şəbəkəsinə baxanda istər. Bir də mən sizə bir xatırlatma edeyim, bilmirəm sizin yadınızdadır yoxsa yox. Mənim əvvəlki verilişlərimdən birində Qarabağda doğulub da qaçqınlıq zamanı qulağını itirmiş bir nəfər verilişimə müraciət eləmişdi ki, protez qulaq istəyirik. Mən o vaxtı Medikoma müraciət eləmişdim. Anar bəy demişdi ki, heç bir problem yoxdur, tam təmənnasız biz onu eləyərik. Orada qulağının ölçüsü məsələsi var idi, material məsələsi var idi. Yəni, mən Medikomu o vaxtdan tanıyıram ki, bəli, müraciət elədiyimiz zaman ümumiyyətlə sorğulanmadı, həqiqidirmi, yalandımı, bəlkə biz yalan deyirik, bəlkə elə deyil, bəlkə heç Qarabağda olmayan bir adamdır falan, heç bir şey sorğulanmadı. Anar bəy sağ olsun, sadəcə o dedi ki, əlimizdən nə gələrsə biz onu eləyərik deyə. Bu baxımdan mən Medikomu həqiqətən müsbət olaraq tanıyıram. Və Anar bəy, sizə son sualım olacaqdı. Bütün bu proseslərin belə deyək fonunda
Bir insan həyatı var, bir də ki, sizdə belə deyək də funksionallıq var, məhsul var, satış var, xidmət var və s. Hamısı cəmlənibdir. Bax, bütün bunların fonunda işiniz sizə insan həyatına aid olan nələr öyrədib? Çox maraqlı bir sualdır. Bu suala hazır değildim. Birinci onu qeyd edərdim ki, onu öyrədib ki, insanlar bilməlidir ki, insan heç bir zaman gücsüz deyil. Sadəcə insan bunu unutduğu anlar ola bilir. Və bunu o insanlara xatırlatmaq lazımdır. Yəni o insanlara özünə xatırlatmaq lazımdır. Və daha çox da bu həyatda qəbullanmağı öyrədib. Çünki mənə görə xoşbəxtliyin bir çox sirləri var. Yəni bunu bugün izləyirsiniz, sosial mediada paylaşırlar, nə bilim bir çox yerlərdə. Motivasiya verirlər. Motivasiya verirlər. Yəni baxırsınız az qala xoşbəxtliyin bəlkə 100-ə yaxın bir sirri var. Mənim həm iş həyatımda, həm bugünə qədər gəlib çıxdığım, bu yaşıma qədər öyrəndiklərimdən bir nəticə çıxartmış olsam ki, işim də mənə bunu öyrədib ki, bəncə xoşbəxtliyin başlıca səbəblərdən biri qəbullanmağı bacarmaqdır. Yaşadıqlarımızı qəbullanıb, keçmişdə qalmadan, gələcəyə çox ciddi ümidlər bəsləmədən, bugünü bəsləmədən. Bəli. Bugünü qəbullanaraq yaşamağı bacarmaqdır. Yəni bugün mümkün olan belə deyək gücünü və nələrə qadir olacağını qəbullanıb ona uyğun yaşamaq. Bəli, yəni biz bugün varıq. Yəni bugün hər bir yeni günü biz yeni bir başlanğıc kimi qəbul edib və əslində çox şeyləri dəyişə bilərik. Sadəcə burada başlıca edəcəyimiz yəni inanmaqdır. Yəni biz buna inanmalıyıq. İnanmalıyıq ki, biz güclüyük, yəni bizim gücümüzü heç kim əlimizdən almayıb. Yəni əslində bizə verilən imkanlar bugün bizim tətbiq etdiklərimizdən kifayət qədər çoxdur. Sadəcə buna inamımızı itirmişik. Yəni kimlərsə belə deyil. Buna inanmalıyıq, yəni və irəliyə baxıb davam yaşamalıyıq. Aydındır. Anar bəy, təşəkkür eləyirəm. Çox sağ olun gəldiyinizə görə. Zamanımız çox təəssüf. Sizə çox suallarım ola bilərdi. Çox toxunacaq məqamlar var təbii ki, amma təəssüf ki, vaxtımız yekunlaşdı. İstəyirəm ki, izləyicilər də sona qədər bizi izləməyimiz üçün elə bir vaxtda yekunlaşdıraq ki, onlar da sona qədər bizi izləyə bilsinlər. Mən təşəkkür edirəm sizə. Bu qədər işin belə deyək də içərisindən çıxdınız, gəldiniz. Dünən ölkə xaricindən gəlmisiniz, bu gün artıq burdasınız və belə deyək də Medikom kimi bir mərkəzin bütün məsuliyyəti sizdədir. Buradan da vaxt ayırıb gəldiyinizə görə təşəkkür edirəm. Sizi burada görmək xoş idi. İşlərinizdə uğurlar, çox gözəl hədəfləriniz var. İnşallah sizlə elə bir vaxtda təkrar bir yayım eləyək ki, o Made in Azərbaycan artıq xaricdə olsun. Uğurlar sizə. Mən də öz növbəmdə təşəkkür edirəm dəvətiniz üçün, maraqlı və faydalı suallarınız üçün. Düşünürəm ki, bizi izləyənlərə, dinləyənlərə də az da olsa bir faydamız toxunmuş oldu. Sağ olun, təşəkkür edirəm. Belə, əziz izləyicilər, Düz Podkastın sonuna gəldik, çatdıq. Düşünürəm ki, sizin üçün faydalı ola bildik. Bir daha qeyd etmək istəyirəm ki, bugün studiyamızda qonağım Medikom Ortez Protez Mərkəzinin rəhbəri Anar Rüstəmov bizimlə birlikdə idi. Mən sizinlə sağollaşıram. Növbəti podkastda görüşəcəyik, amma bizi sona qədər izlədinizsə bəyənin və fikirlərinizi bizimlə bölüşün. Hələlik.